Gəncədə operativ qərargahın tələb və tövsiyələrinə, karantin rejimi qaydalarına əməl olunması ilə bağlı vəziyyət daim nəzarətdədir. Şəhər Baş Polis İdarəsinin əməkdaşları mütəmadi olaraq reyd təşkil edirlər. Bugün də analoji tədbir keçirilib. Sərt karantin rejiminin yumşaldılması istiqamətində növbəti tədbirlər paketinə əsasən avqustun 10-dan bir sıra istehsal, ticarət və xidmət sahələrinin fəaliyyətinə icazə verilib. İri ticarət mərkəzlərindən başqa qeyri-ərzaq malları satılan mağazalar və əhaliyə məişət xidmətləri göstərən obyektlər açılıb. Gəncə şəhər Baş Polis İdarəsinin əməkdaşları belə fəaliyyət sahələrinə baş çəkərək mövcud vəziyyətlə maraqlanıblar. Yoxlamalar həm maarifləndirmə, həm də məsuliyyətə cəlb etmə istiqamətində aparılıb. YAŞ obyektlərində sosial məsafələrin, tibbi maskaların istifadə edilib edilməməsi, eyni zamanda şəhər ərazisində sərnişin daşıma ilə məşğul olan avtobuslarda tibbi maskalardan istifadə edilib edilməməsi ilə bağlı reyd keçirildi. Reyd zamanı vətəndaşlarla profilaktiki söhbətlər aparıldı. Xüsusi karantin rejimi tələblərinin pozulan şəxslər barəsində Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edildi. Görülən tədbirlər bundan sonra da davam etdiriləcək. Polis əməkdaşları sakinlərlə söhbət zamanı karantin rejiminin qaydalarını xatırladaraq, bu tələblərin vətəndaşların sağlamlığı, yarana biləcək təhlükənin qarşısının alınması məqsədi daşıdığını vurguluyublar. Bax, niyə kimsə gələndə, polis gələndə başlayırsınız qaçmağa? Qaçmanla maskanı götürür. Qaçırsınız, sonra maska atar. Bu maska polis üçündür, yoxsa nədir? Düz deyilsə deməli, prosto toz düşür. Yoxsa ben müştərilər nə təxidmət edirsiniz burada, maskası? Müştəri yox, ben burada dövdüm. İctimai nəqliyyatda karantin rejimi qaydalarına riayət edilməsi ilə bağlı vəziyyət də nəzarətdədir. Reyddə yaxın məsafəli ünsiyyət zamanı virusa yoluxma riskinin daha yüksək olduğu sərnişinlərin diqqətinə çatdırılıb. Siz bilirsiniz, bu epidemiya dövrünü neçə vaxt davam edir. Mən müştərilə maarifləndirici tədbirlər görürüm. Hər gündə bütün avtobuslar yoxlanır. Avtobusa minərkən sürücülərinizə nəzarət etməsi borcunuzdur. Minəndə ola bilsin maska mində, amma oturduqdan sonra çıxarırlar. Burada xanımlar çıxarırlar. Ne nəzarət edirsiniz? Gəncəyə giriş-çıxışa da tam nəzarət olunur. Şəhərə icazəsiz şəkildə daxil olmaq və ya şəhəri tərk etmək istəyən avtomobillər postlardan geri qaytarılır. Azad Rəhfi, Rüfət Vaqifoğlu, Gəncə.